Bakı və İrəvan Ermənistanla Azərbaycan arasında delimitasiya və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyaların birgə fəaliyyəti haqqında əsasnamə qüvvəyə mindikdən sonra 1991-ci il Almatı bəyannaməsi əsasında dövlət sərhədlərinin delimitasiyası prosesini aktivləşdirə bilər. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan BRICS üstəgəl formatında çıxışı zamanı deyib. O xatırladıb ki, Azərbaycan və Ermənistan son aylarda dəfələrlə sülhün və dövlətlərarası münasibətlərin qurulması haqqında müqavilə layihəsinin azı 80-90%-nin hazır olduğunu bəyan ediblər.